Geyimimiz, hüququmuz biriydi. Şagir dedi hamamızın adı da. Ele bil ki boyumuz da eyniydi. Aman Allah ne hoşbahtik biz onda. Bir müellim töhmetiydi derdimiz. Bir töhmetten niçin için yanardı. Hele onda bilmirdik ki bunu biz. Bir gün nece hasret ile anarız. Dünya hele bizim için nağıldı. Minazın alışırdık yanırdı. Özümüzümüz hamdan ağıl. Özümüzüne bəxte ver sanırdı. Mektəb illəri ömrümün ən şirin duyğulu qayğısız günləri. Hər anı bir ömrə bərabər seyirli günləri. Ən təmiz arzulu günləri. Məktəb illəri ömrümün ən şirin duyğulu qayğısız günləri. Hər anı bir ömrə bərabər seyirli günləri. Ən təmiz arzulu günləri. Hələ onda bu dünyanın şərindən, yalanından xəbərimiz yox idi. Qəm qüssəmiz, kədərimiz bir damcı. Hələ onda sevincimiz çox idi. Yazılanı bir sevgi ilə pozmaqda ayaq. Bizim üçün nə asandı, nə asan. Xəbərsizdik ömrümüzə biz hələ. Tale yazan pozulmayan yazıdan. Dünya hələ bizim üçün nağıldı. Min arzula alışırdıq, yanırdıq. Özümüzü biz hamdan ağır. Özümüzü biz hamdan ağır. Təqdim edəcəmsiniz, sonra da verəm, istədiyinizi götürəcəmsiniz. Məktəb illəri ömrümün ən şirin duyğu. İstədiyiniz verəm. Nəzəriyyəsini oxumuşdur və dostlar ondan təkid etmişdilər ki, o da öz məqaləsini etmişdir.
elmi şuraya versin. Daha kimsə cavabı belə olmuşdur. Öyəməsə ilə başa düşəcək ki, mən onun fikirlərini oğurlamaq istəyirəm. Ondansa mən öz məqalələrini yandıraram. Bunun Darwin'in əməyində xəbər tutan Ölboz onun elmi öz təkrar öz kitablarını elmi jurnaldan deməli elmi şuraya təqdim edir və növlərin mənşəyi adlı əsəri 1859-cu ildə böyük tirajla çıxmasına baxmayaraq elə həmin günü satılır. Beləliklə təkamül nəzəriyyəsinin banisi Darwin 1882-ci il 19 apreldə vəfat etmiş və Newtonun yanında dəfn olmuşdur. Yaxşı uşaqlar, birinci qrupumuzun adı Darwin qrupu oldu. İndi ikinci görək hansı alimdir? Kimin bu haqda məlumatı var? Kimin? Buyur, Xumar. Şəkildə gördüyümüz irsilik nəzəriyyəsinin varisi Mendeldir. O, təhsilini, atası xəstə olduğu üçün təhsilini başa çatdıra bilməmişdir. Mendel kəndli ailəsində anadan olmuşdur. Belə ki, o, Avqustin monastırında rahib işləyir. Sonralar isə onu monastırın rəhbəri vəzifəsində çalışmışdır. O, monastırın sahəsində, kiçik bir sahədə, 7-35 metr sahədə təcrübə işləri aparmışdır. Belə ki, genetiklə hər də bu sahəni müqəddəs sayırlar. Belə ki, Mendel 1865-ci ildə genetikanın əsasını təşkil edən irsiyyət və dəyişkənlik qanunu qanunu vermişdir. Təcrübələr göstərmişdir ki, orqanizm hüceyrələrində xüsus hissəciklər vardır və bu hissəciklər gen adlandırılmışdır. Uşaqlar genin bir qismini atadan, bir qismini isə anadan götürmüşdür. Bu zaman dominant genlər resesiv genlərin təsiri zəriflənir və nəticədə yaşlı qoxudlar ümumi nəsil 3, sağ qoxudlar isə bir hissəsini təşkil edir. Mendel irsiyyətin qanunlarını hələ genetika elmi yaramamışlar, 35 il əvvəl vermişdir. Hələ, çox sağ ol, qızım. Uşaqlar, üçüncü alim, yəni bir varim haqqında kimi fikirləri var, kim deyə bilər varim haqqında? Risalət buyur, görün. Bildiyimiz kimi, Mendel qanunu uyğunluğuna görə övlad əlaməti ya atadan, ya da anadan alır. Bəzən elə olur ki, qısa və enli burnu olan ata ilə nazik və uzun burnu olan ana nigahına həm qısa, həm də nazik burnu olan gözəl bir uşaq doğulur. Bəs bu necə olur? Bu sualla məşhur Amerika biologu genetikdan əsaslı qoyan Thomas Hunt Morgan cavab verdi və o əvvəllər doşanlar üzərində təcrübə aparmaq istəyir, sonra doşan almağa pul çatmır və təcrübəsini drozofilm içəri üzərində yerinə yetirir, onları tapır, dəyişkənliyə malik olanları çarpazlaşdırır və beləliklə belə bir qərarı gəlir ki, əgər qeyri-adət genlər eyni bir homoloji xromosomda yerləşərsə, onlar növbət nəsə ilişkili keçər. Beləliklə, Morgan irsiyyətin xromosom nəzərəsi banisidir. Sağ ol, əlbəşin. Sizin qrupunuz Morgan qrupu oldu. Nəhəyət 4-cü ayrım uşaqlar, diqqətlə baxın. Kimdir, kimdir? Diqqətlə baxın, nə ki yazacaq? Buyur, Həlifə. 1683-cü il mikrobiologiya elminin tarixdə düşməsi ilə yadda qalmış. Çünki məhz həmin il Hollandiyanın Zerke şəhərindən olan adi manufaktura ticarətçisi öz hazırladığı mikroskop vasitəsilə ilk dəfə bakteriyaları və mikroorqanizmləri görmüşdür. Levenhuk öz tədqiqatları haqqında London Kral Cəmiyyətinə müraciət etmişdir və onun 60 il ərzində bu cəmiyyəti yazdığı məktublar müxtəlif jurnallarda dərc olunmuş. Daha sonra isə həmin məktublardan ümumi bir kitab hazırlanmışdır ki, buna da Antoni Van Leeuwenhoek'un öz mikroskop vasitəsilə açdığı təbiət sirləri adı verilmişdir. Və beləliklə uşaqlıqda böyüdücü şüşələrə maraq göstərən, lakin heç bir alim təhsilə malik olmayan bir insan böyük bir alimə çevrilmişdir. Sağ ol, əyləşin. Belə ki, qruplara ad verir uşaqlar. Mən təsadüfi qruplara belə ad vermədim. Çünki biz demək olar ki, həm Mendel genetikasını təkrarladıq, həm Morganın ilişikli irsiyyət nəzəriyyəsinə toxunduq. Elə ki, demək olar ki, ümumi biologiya bütün sahələrinə bu adlandırma vasitəsilə toxunduq. İndi isə keçək uşaqlar bugünkü dərsimizin mövzusuna. Uşaqlar, bugünkü dərsimizin adını özünüz müəyyən edəcəksiniz. Mən sizə yalnız bələdçi edəcəm. Belə bir sualla sizə müraciət edirəm. Deyin görün. Azərbaycanda orta statistik əmək haqqı 314 manatdır. Bu nə deməkdir? Kim izah edə bilər? 314 manat əmək haqqıdır. Kim bunu izah edə bilər? Bunu kim izah edə bilər? De görüm heç. Həm aşağı var, həm də yuxarı əmək haqqı alanlar var. Yəni, uşaqlar, əgər biz həmin əmək haqqlarını toplayıb işləyən adamlar sahəni görsək, 314 manat olacaq. Əyləş. Yaxşı uşaqlar, ikinci sualım sizə belə olacaq. Deyin görün uşaqlar,
daha doğrusu sinif nümayəndəsi kimidir bizdə. Risalət qızım, deyə bilərsən ki, sinifinizdə orta, zəif və yaxşı oxuyan uşaqların statistikasıdır. 4 nəfər zəif, 6 nəfər yaxşı, 11 nəfər orta. 11 nəfər ordudur. Bax, bu da bir statistik göstərici olur. Aydın oldu uşaqlar. Yaxşı uşaqlar kim gəlib həmin rəqəmlər üçün ədədi ortanı tapa bilər. Riyaziyyatı inteqrat edir. Gə görək Namik. Deməli, 4, 6, 11 ədədlərinin ədədi ortasını tapırıq. Deməli, 4, 6, 11 ədədlərinin ədədi ortasını Namik bizə görə necə hesablayacaq? Ardıcıl zaman fasiləsi üçün orta sürətin üstünlüyünü bilir və ona aid məsələ de görək anı. Sən götür, birinci sürətimiz V1 6 km saat. Biraz bu tərəfə keçdə zəhmət V1 6 km saat, V2 8 km saat olsun. Onları müəyyən elə, sonra isə onun düsturunu bizə yaz görək, necə hansı üsulla müəyyən edirsən. Anır, sən niyə bunu belə hesabladın? Bu, yəni, bunu hesablayarkanı hesablanmağın müəyyən bir qanuna uyğunluğa tabidir. Buna görə də bu düsturuna hesabladın. Bu düsturuna hesabladın. Əynən, uşaqlar. Sağ olun. Deməli, uşaqlar, siz burada hansı sözləri ala bildiniz məndən? Biz hansı mövzuya toxunduq? Orta hərf. Sonra, statistik, bir də qanuna uyğunluq uşaqlar. Ona görə biz dərsimizin müəyyən hissəsi adını artıq müəyyən edə bildik. Deməli, statistika və qanuna uyğunluq. Bəs gəlin görə uşaqlar, biz nəyin qanuna uyğunluğunu və statistikasını axtarırıq? Onun üçün yenidə fikrinizi ekrana verin. Uşaqlar, şəkildə gördüyünüz bu məməli heyvan mühit amillərlə əlaqədar yununun rəngini dəyişə bilir. Yəni, o soyuq idilimdə ağ rəngli olur. Uşaqlar, bu zəncirotunun misalıdır. Diqqətlə, yadınıza kimsə ala bilər? Zəncirotun misalını kim deyə bilər? Kim deyə bilər? Deyə görüm, Ceyran. Biz zəncirotunu bir kökündən iki yerə ayırsaq və bunları ayrı mühitdə əksək, birini dağlıq ərazidə, birini isə üzərlikdə əksək, bunu üzərlikdəki daha ilə yaxşır və yarpaqları da yaxşır. Deməli, iri çiçək yox olacaq, düzdür, çiçək saplağı iri olacaq, yarpaqları kökü dərinə gedəcək, əyləş, tamamilə doğrudur zəncirotun misalı yadımıza düşdü. Yaxşı, sonra... Uşaqlar, bu ox yarpaq bitkisidir. Ox yarpaq bitkisində 3 formada yarpaq var. Bax, maraqlıdır. Bir bitkidə 3 formada onun qaranlıqda qalmış hissələri yerdi şəkildir. Suyun səthində çıxmış hissələri görsünüz, böyrək şəkildir. Lap yuxardakılar isə nizə şəkildi yarpaqlarıdır. Deməli, mühit amili ilə əlaqədar onda nə yaranıb uşaqlar? Dəyişkənlik yaranıbdır. Bəli, dəyişkənlik yaranıb. Uşaqlar, bu simpolya bitkisidir, kim 4-cü qrupu hazırlaşırsa, bu bitkinin adı tezbaqda rast gəlibdir. Simpolya bitkisi uşaqlar, bax, bu dipçək şəraitində, görürsünüz, onda göyrəngli pigmentlər yoxdur, amma mühit amillərinin təsiri nəticəsində təbiətdə onda göyrəngli pigmentlər əmələ gəlibdir. Uşaqlar, eyni ağacın yarpaqları eyni boyda ola bilər, xeyr. Uşaqlar, bu ki, ikiz qardaşdır. Diqqətlə baxsanız, onların ikiz olduğu görülür. Ancaq ayrı-ayrı mühit şəraitində yaşadıqları üçün onlarda dəyişkənliklər meydana gəlibdir. Bu da yenə də məməllərdə yunun rəngi mühitlə əlaqəli olan dəyişkənlikdir. Uşaqlar, doğuşanların misalı kimin yadına düşər? Kim deyə bilər doğuşanları? Keçmişik bunu. Buyur, istəyir.
Bu qorunaslı ada dovşandır. Onun hər yeri ağ olur, quyruğu ətraflar qar olur. Əgər biz onu belindən tükülüb, bəli, belindən tükülüb istəyirdə saxlasa, yenə ağ tük çıxacaq. Amma soyuq buz qoysaq, qara tük. Düzdür, tamam, bir de doğrudur. Bu misaldır, sizlə keçmişdik, özünüz açıqlama veririz. Şöyle, bu balıqlarda mühit şəraitlə əlaqəli quyruq üzgəcin uzanmasıdır və ətrafdakı su yosunlarının formasını almasıdır. Yenə də dəyişkənlikdir. Bu isə ot qurbağasıdır ki, hansı ki bu mühitdən asılı olaraq bədənin rəngini dəyişə bilir. Yenə də ağacın yarpaqları, uşaqlar, əgər biz eyni tablonu sümbürlər yıxsaq, görərik ki, olan hamısı bir-birindən fərqlənəcəkdir. Deməli, uşaqlar, mühit amillərindən asılı olan bu dəyişkənliyə biz hansı dəyişkənlik demişik? Modifikasiya. Deməli, bugünkü dərsimizin adı nə olacaq uşaqlar? Modifikasiya dəyişkənliyi. Yaxşı, onda uşaqlar, mövzumuzun adı olur modifikasiya dəyişkənliyinin statistik qanuna uyğunluqları. Beləliklə, biz bugünkü mövzumuzu müəyyən elədik. Uşaqlar, indi isə gəlin, bizim dəyişkənlik haqqında məlumatımız var. Biz hələ keçən ildən dəyişkənlik keçirik. Elədir. Gəlin, onda yadımıza salaq uşaqlar. Mən növbəyə bir dənə dəyişkənlik sözü yazıram və biz klaster üsulundan həmin o dəyişkənliyi araşdırmağa başlayacaq. Uşaqlar, kim deyər? Elə dəyişkənlik nədir? Kim deyər? Buyurun, Amir. Fərdi göstərdiyi inkişaf sözlərində yazanları alınan üstəlilərə və fərdi arasındakı fərqə dəyişkənlik. Tamamilə doğru. Əyləş, uşaqlar, kəni yanınıza salan Darwin dəyişkənliyi neçə tipini müəyyən edərmişdir? Neçə qurmaqda? Üçünü görə yazın. Hansılar? İkisi, qeyri, irsi, nisbəti. Deməli, qeyri, irsi dəyişkənlik. Qeyri, irsi. İrsi. Nisbətdir. Darwinə görə. Əyləş. Dərinə görə qeyri-irsi dəyişkənliyə biz nə demişdik? Müəyyən dəyişkənlik. Müəyyən dəyişkənlik. Bəs irsiyə nə demişdik? Qeyri-müəyyən dəyişkənlik tamamilə doğrudur. Nisbətlə dəyişkənlik nədir uşaqlar? Korrelyativ dəyişkənlik adlanır. Düzdür. Korrelyativ dəyişkənlik. Yaxşı uşaqlar. Kim deyə? Uşaqlar, müəyyən dəyişkənliyi. Bir də başqa adı var idi. Darwin onu necə müəyyən edirdi? Kim deyə bilərsən? Qeyri-irsi dəyişkənliyi müasir adına modifikasiyadır. O modifikasiya dəyişkənliyi, düzdür. Bəs o bütün fərdə aid olanda bu nə bizim necə? Qrup halında dəyişkənlik, düzdür. Əyləş. Uşaqlar, deməli, qrup halında dəyişkənlik. Bəs onda